Salam, sizi nəhayət Hacının o cildiyən səsindən xilas etməyə gəlmişəm. Bundan sonra sizinlə mən olacağam. Şəfəq, bugün isə getmək ya getməmək seriyasının üçüncü buraxılışına keçid ala bilərik. Akademiya Oscara bütün namizədləri açıqladı. Beləliklə də bəzi yeni filmlər insanların film siyahlarına daxil oldu ki, bunlar da mütləq izlənilməlidir. Biz də bugün onlardan biri Green Book, Yaşıl Kitab filmi haqqında danışacağıq. Əsas mətləbə keçməmişdən əvvəl bunu deyək ki, namizəd filmlər və sürprizlər haqqında daha çox məlumat əldə etmək üçün Oscara ilkin baxış videomuza baxa bilərsiniz. Yeah, some guy called over here, a doctor. He's looking for a driver. You interested? I am not a medical doctor. I'm a musician. I'm about to embark on a concert tour in the Deep South. What other experience do you have? Green Book rejissorluğunu Peter Farrelly'nin ettiği, baş rollarında Lord of the Rings trilogiyasında Aragorn rolunda gördüğümüz Viggo Mortensen'in ve Moonlight filmiyle en yaxşı köməkçi aktör mükafatını kazanan Marshall Ali'nin oynadığı filmdir. Film gerçək bir həyat hekayəsindən ilhamlanaraq senariləşdirilmişdir. Ümumilikdə Green Book ən yaxşı film, ən yaxşı aktör, ən yaxşı köməkçi aktör kateqoriyalarda daxil olmaqla 5 nominasiyada namizəd göstərilib. Qızıl Globus mükafatında da eyni sayda namizəd göstərilmiş, nəticədə isə 3 mükafat qazanmışdır. Dram-komediya janrlarında olan film 1960-cı illərin Amerikasında keçir. Özü də Amerikanın X bir yerində yox, Amerikan vətəndaş müharibəsindən qabaq köləliyi ilə məşhur olan uzaq cənubda. Məşhur afro-amerikalı klassik və caz pianoçusu Don Shirley yeni illə əlaqədar qastrola çıxır. Bu qastrolda isə onun Brooklyn'də yaşayan İtalyan Tony Valelonga müşayiət edir. Don Shirley özünə sürücü və cangüdən axtarır, soraqlaşdığı bütün adamlar isə Tony'ni məsləhət görürlər. İşlədiyi məkan bağlanan Tony ailəsini dolandırmaq üçün yeni iş axtarışındadır və onu Don adlı biri iş üçün yanına çağırır. Qarşısına kral geyimində çıxan bu adamın qara dərili olması Tony'nin xoşuna gəlmir. Filmin elə ilk konflikti də burada qurulur. Qara dərililərdən xoşu gəlməyən Tony pul üçün səyahətə çıxmalı olur. Bütün hadisələr də bundan sonra inkişaf edir. Marshall Ali'nin ustalıqla canlandırdığı Don Shirley obrazının qastrolu uzaq cənub əhatə edən yerlərədir və izləyici olaraq köləliyi bitirən vətəndaş müharibəsinin bitməsindən 100 il keçməsinə baxmayaraq hələ də ağdərili insanların irqi ayrı seçkili etdiyi və afroamerikalıların buna məruz qaldığını görürük. İlk başlarda iki yolçunun məsafəli soyuq münasibəti zamanla istiləşir. Onların keçmişləri ilə üzləşməsi nəticəsində qaçdıqları problemlər izləyiciyə daha da aydın olur. Don'un faciəvi taleyi bizi də hekayənin içinə çəkir. Belə ki, o ağdərlilər tərəfindən qəbul edilməyən bir piyanistdir. Çünki ağdərlilər klassik musiqinin ancaq onlara məxsus olduğunu, qara dərlilərin isə öz cazları ilə məşğul olmasını istəyirlər. Daim irəli səsləyən və özünü məşhur bir piyanist kimi qəbul etdirən Don'un motivasiyasının nə olduğunu öyrənir, özümüzü onunla bir tutmağa çalışırıq. Həqiqətən də Don özünü qəbul etdirən məşhur bir piyanistdir. Hətta bir zənglə onu türmədən buraxmaqları mümkündür. Amma buna baxmayaraq problemlər hələ də davam etməkdədir. Bu problemlərdən biri də Don'un getdiyi yerlərin birində qarşılaşdığı ayrı seçkilikdir. Restoranda yemək yemək istəsə də onu restoran adət-ənənələrinə uyğun olmadığı üçün içəri buraxmırlar. Elə bununla da rejissor iqçiliyin köklərinin daha dərində olduğunu göstərir. Gördüyümüz qədərilə Don öz xalqının musiqisinə yad biridir və bildikləri əsasən Bach və digər klasik musiqiçilərdir. Digər tərəfdən isə Tony onun xalqının afroamerikalıların musiqisinə yaxşı bələddir. Bu təzadlı vəziyyət filmdəki daha bir konflikti yaradır. Öz mədəni irsinə yadlaşmış Don'un xalqının çəkdikləri, yaşadıqları barədə heç bir fikri yoxdur. Ya da olsa da görməzdən gəlir. Bir səhnədə ağdərli birinin qaradərli insana qulluq etməyi təzadı göstərilir və ardınca taxıl sahəsində işləyən qaradərli fəhlələrin maraq dolu baxışları çox şeydən xəbər verir. Elə Tony də bundan qəzəblənir və hamıdan uzaq qalasında dünyadan bir xəbər yaşamağını başa düşmür.
Don'un taleyini faciəyə vedən əsas məsələ də buradan qaynaqlanır. O nə öz xalqı tərəfindən qəbul edilən, onların dəyərlərini mənimsəmiş, ucuz publarda ifa edən musiqiçi, nə də elit amerikanlar tərəfindən sözün əsl mənasında qəbul edilmiş ifaçıdır. Bu konflikt onun daxili təlatümlərini, tənhalığını ortaya çıxarır. Spoiler olmasın deyə bundan sonra baş verənləri danışmayacaq. Amma filmin ümumi ideyası və fikri barəsində bunları vurğulamaq mütləqdir. Tony isə klasik İtalyan portretində göstərilir. Qarnına düşkün, çirkli işlərlə məşğul olan, cəsur və özündən tez çıxan bir obrazdır. Bu klasik obrazı biz dəfələrlə görmüşük. Friends serialından gördüyümüz Joey Tribbiani, Sopranos'daki İtalyanlar, Xaç Atasındakı İtalyadan köçənlərlə bir çox cəhətdən eynilik təşkil edir. Ona görə də haqqında ətraflı danışmağa ehtiyac yoxdur. Viggo Mortensen də heç də pis performans ortaya qoymayıb. Digər tərəfdən Green Book hər şeydən əlavə bir yol filmidir. Yol filmlərinə xas olan gözəl təbiət mənzərələri, maraqlı yerlər insanın diqqətini filmdə saxlayır. Amerikanın təbiəti adamı bir daha heyran edir. Əsas rollardan birini musiqiçi oynadığı üçün musiqilər də əladır. Ümumilikdə Hollywoodun yaxşı film çıxarmağa çətinlik çəkdiyi ötən ildə barmaqla sayılacaq qədər yaxşı filmlərdən biridir Green Book. Elə buna görə də kinoteatrda izləməyin pis olmayacağını düşünürük. Filmin ssenarisi bəzi klişələr üzərindən irəliləsə də, digər tərəfdən maraqlı nüanslara toxunub və insana xoş təəssürat bağışlayır. Bizim filmə xalımız 10 balıq sistemlə 7-dir. Yeni videolardan xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın. Özünüzə yaxşı baxın, hələlik!